Diş həkimliyində baş verən ən çox rast gəlinən hadisələrdən biri də plomb qoyduqda dişə, restorasiya etdikdə dişi, dişlər arasındakı məsafənin düzgün kontrol olunmaması olur. Bu səbəbdən də dişlərin arasına qida qalıqları girir, ağız qoxusu yaranır, dişlərdə ağrı baş verir və bu uzun vaxtlarda dişlərin sıradan çıxmasına, çəkilməsinə səbəb olur. Bunun üçün plomb qoyduqda dişlər arasındakı məsafə nəzərə alınmalıdır, dişlər arasındakı münasibət nəzərə alınmalıdır. Bu gördüyümüz halda əvvəllər çox uzun müddət bundan əvvəl qoyulmuş plomb düzgün qoyulmadığı üçün plomb bu formada olmalıdır, bu dişin də məsafəsi bu formada olmalıdır. İki diş bir-birinə ekvator vasitəsilə təmas eləməlidir. Ekvator vasitəsilə nöqtəvi təmas olmadığı halda belə bir fəsadlar yaranır. İndi mən onu göstərəcəm. Bu, həmin dişlər arasındakı məsafənin digər görüntüsüdür. Burada da dişin vəziyyəti bu formada, böyük azlı dişin vəziyyəti isə təqribən bu formada olmalıdır. Digər görüntüsü də bu vəziyyətdədir. Bu dişin köhnə plombunu yonduqda biz həmin dişlər arası məsafənin yanlış qoyulmuş plomb materialının digər dişin düz sərhəddinə və diş ətinin tam üstünə qoyulduğunun fərqinə varırıq və eyni o köhnə plomba açdığımız halda əlavə dişin digər tərəfində çürük olduğunu da müşahidə etmiş oluruq. Biz işimizə davam edib köhnə plomb materialını götürdükcə diş əti diş sərhədlərinin lap dip hissəsinə gəlirik ki, orada da çürümüş dentin və ağızda qoxu yarada biləcək toxumaları aydın görmüş oluruq. Demək olar ki, dişin çürük toxumalarını kifayət qədər təmizlədikdən sonra görünən məsafə budur, görünən vəziyyət budur. O tərəfdə çürük toxumalar təmizlənib və dişlər arasındakı köhnə plomb materialının böyük əksəriyyəti götürülüb. Çürük toxumalarını demək olar ki, təmizlədikdən sonra ağızdakı vəziyyət, dişlərin vəziyyəti bu formada müşahidə olunur. Həmin çürük toxumaları təmizlədikdən sonra koferdam deyilən örtü ilə dişlər izolyasiya edilir. Koferdam dişləri ağız suyu ilə izolyasiya edir. Bu, bizə quru mühitdə rahat işləmək üçün şərait yaradır. Biz həmin o köhnə plombu təmizləyərkən mikroskop görüntüsünlə baxdıqda gördüyümüz vəziyyət bu formadadır. Həmin bu artıq plomb materialları və hərəkətli plomb materialları iki dişin arasında təmizləməyə mane olur. Həm onu təmizləyə bilmirik, orada da qoxu və infeksiya yaranır. Görüntü bu formadadır. Mikroskop görüntüsündən biraz yaxınlaşdırırıq. Yəni 25 və ya 40 dəfə böyütməklə oradakı vəziyyəti tam aydın görə bilirik. Yəni, pasient də onu evdə özü təmizləmək istədikdə, evdə istifadə elədiyi hər hansı bir vasitə oradan keçmədiyi üçün həmin o saplar da ilişib diş ətində qalırmış, infeksiya üstünə əlavə infeksiya gəlirmiş. Göründüyü kimi, həmin köhnə plomb diş ətinin çürümüş ikinci toxumaları, buralarda olan toxumalar həmin diş bərpa olunduqdan sonra qonşu dişinə münasibətini düzəldirik, onu plomb və yaxud da hər hansı bir qapaq materialı ilə bərpa edirik. Bu halda qapaq ilə bərpa olundu, dişlər arasındakı münasibət bərpa olundu. Diş əti də bir müddətdən sonra sağalacaqdır və orada nə qoxu, nə ağrı, heç bir şikayət olmayacaqdır.